Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə ATV-lər məhləsi tərəfdə, məktəbə yaxın, 4-3 sotun içində 3 otaqlı evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evlər olmayıb, ev almaq istəyənlər reklamlar daha rahat görə bilsin. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Zıngırov işarəsini aktiv edin, satışa çıxan evlərdən xəbərdar olun. Hörmətli izləyicilər, Seçal Əmlak kanalına daxil olun, videolar bölməsində hər qiyməti evlərimiz var. Bax bura, bu ev 4-3 sotun içindədir. O tərəfdən giriş darbazasıdır. Demək, bu zabon arxasında da sot yarım var. O da başqa bir yola baxır. İkisi yəni birləşdirir, evin içində satılır. Yəni tam məlumatı verim, sona qədər izləyin ki, ev haqqında dəqiq məlumatları verim. Bu həyət bazasıdır. Geniş həyəti var. Qeyd elədiyim kimi, zabon arxasında da sot yarımı var. Bax belə, bax, bu tərəf bu zabor var, bu hissədə. Sot yarım torpaq var, əlavə ev tikmək də mümkündür. Məktəbə də yaxındır, yəni piyada yolu məktəbdən 200-250 metrdir, 300 metrdir. İndi keçən evin içindən tanış olaq, evin sölü ilə tam tanış olduq. Burada giriş darbazasıdır. Həyəti qırağdan yenə bir dənə ətraflı çəkirəm, diqqətlə baxın. Keçən indi evin içindən daxil olaqın, evin içindən tanış olaqın. Girən kim bura? Zaldır, tam təmizli, gir yaşa vəziyyətində olan evdir, kombi sistemləri hazır çəkilib. Ev yiyəsi özü, şəxsi özü üçün tikdirən evdir. Buradan birbaşa mətbəx daxil oluruq. Mətbəx mebelləri evin üstündə qalır. Tam təmirli vəziyyətdə olan evdir. Buradan da yenə əlavə keçiriş, iki dənə də otaq əlavədir. Burada sol tərəfdə bir əlavə yataq otağıdır. Təxmini 16 kvadrat olar. Burada da sağda bir yenə bir əlavə otaqdır. Burada təxmini 3.40-ın 4.50-yə olar, 5-yə olar. Burada da əlavə sanuzeldir, yəni hamam sanitar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin ki, maşallah xeyrin versin.